Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində girişə yaxın bir yerdə belə bir gözəl 6 otaqlı həyət evi təqdim edəcəm sizlərə. Həyət evimiz tam sənədlidir. Tikilişi mükəmməl səviyyədə keyfiyyətlə inşa olunub, tam cütdaşdır. Mərtəbələr arası monolit betondur və bu hissəni də göstərim ki, ev yerdən kürsülüdür. Yuxarıda eyvanı da var. Evin həyət hissəsidir. Burada gördüyünüz kimi güllər əkilib. Tam gözəl yerdə yerləşir. Prospekt yolunun arası maksimum olaraq 40-50 metr. Döşəmə həyətdə tam etdir. Burada bizdə zirzəmsi var. Evin bu hissəsində yana keçməyə imkan da var. Evin qazıdır, suyudur, işığıdır, kanalizasiyası mərkəzidir. Ətrafdakı tam yaşayışdır. Masazırın girişinə yaxın bir yerdə yerləşir. Bir daha təkrar üçün deyim ki, çox gözəl bir yerdə yerləşir. Ən əsas odur, sənətli bir yerdir. Belə həcimli, möhkəm tikilmiş bir gözəl alt otaqlı həyət evidir. İstərdim bu hissədən son dəfə həyəti göstərim sizlərə. Ümumi 2,6 sotda inşa olunub. Evimiz 6 otaqdır və keçib evin içində olan təmir hissələrə təqdim edəcəm. Daxil olmuşuq evin dəhliz hissəsində hal-hazırda. Giriş qapı hissəsidir. Ev əşyasız təklif olunur. Qiymət video görüntünün məlumat yerində var. Aşağıda birinci mərtəbədə bizdə burada ilk olaraq da bir yataq otağını göstərim. Belə evlərdə aşağıda birinci mərtəbədə yataq otağının olması çox əlverişlidir və bir şeydə nəzərinizə çatdırım ki, yataq otağı gördüyünüz kimi elə də kiçik yataq otağı da olur. Yataq dəstəri hər şəkildə yerləşir. Evin kombisi var. Mətbəx mebeli qalır. Birinci mərtəbədə bizdə bu hissədə gördüyünüz kimi ikiyə qalxan pləkən ikinci mərtəbəyə. Burada fiqur işlənilir və buradan da giriş birbaşa qonaq otağınadır. Qonaq otağı tam təmirdir. Səliqəli təmirləndi. Və öz pəncərəsi də birbaşa öz həyətinə baxır. Öz həyətinə baxır. Qonaq otağımız genişdir və işıqlıdır ən əsası. Telefonu da var, interneti də var. Və birinci mərtəbədə hamam otağını da göstərəcəm sizə. Pləkənin altında boş bir yeri var. Lazım səşkələ yığmaq. Burada hamam otağımızdır. Tam təmirlidir. Aksesuarları var. Evdə hal-hazırda yaşayış da var. Və sonuncu göstərəcəyim yer evin mətbəx hissəsidir. Böyük bir mətbəximiz var. Sözün həqiqi mənası böyük bir mətbəxdir. Gördüyünüz kimi künc divan da qoyulub, stolsul da qoyulub. Əvvəldə qeyd elədiyim kimi evin bütün kommunalı var. Ev əşyasız satılır. Qalacaq bu gördüyünüz mətbəx mebeli, qaz peçi və aspirator qalacaq. Qalan hər bir şey götürüləcək. Danışıq əsasında lazım olsa, hər hansı bir əşyanı da danışıb saxlatmaq mümkündür. Pul müqabilində. Qalxaq ikinci mərtəbə olan şəraiti sizlərə təqdim edeyim. İkinci mərtəbə daxil olmuşuq. Pləkənin ümumi görünüşünü bu hissədən sizlərə təqdim edeyim. İkinci mərtəbənin özünü ayrıca hamam otağı var. Gördüyünüz gibi varmasına kimi var. Tam təmirdir. Qiymət, video görüntünün məlumat bilgiləri nəzər salıb baxa bilərsiniz. Real müştəriyə yerində baxandan sonra indirim olacaq. Xahiş olunur ki, telefonda qiymətlə bağlı məlumat soruşmayasınız. Çünki o məlumatı ancaq evin sahibi özü verə bilər. Burada gördüyünüz kimi belə bir otaqdır. Hal-hazır gördüyünüz kimi musiqi otağı kimi istifadə olunur. Uşaq otağıdır. Burada bizdə namaz otağıdır. Evimiz ümumi 6 otaqdır. Aşağıda bizdə yataq otağı da var və qonaq otağı da var. Eyvanı da birbaşa səhətinə baxır. Yerləşməsi mükəmməldir. Masazırda girişə yaxındır. Əsas prospekt yolunun arası 50 metr, 40 metr məsafədə yerləşir. Bu digər yataq otağıdır və bu da bizim sonuncu yataq otağımızdır. Alana Allah xeyrin versin, olmayanlara qismət. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın. Abunə olun ki, satışa çıxacaq bina və həyət evlərlə bağlı olan video görüntülər ilk olaraq sizlər izləyə bilərsiniz.